dünən Bakının Binə qəsəbəsində avtobus və qatarın toqquşması ilə nəticələnmiş qəzanın video görüntüləri yayılıb. Video görüntüdə məlum olur ki, qatar yoluna istiqamətlənmiş avtobus heç bir maniyə rast gəlmədən qatarın yoluna çıxır və nəticədə qəza baş verir. Görüntülərdə qatar yolunu avtomobillər üçün bağlayan şlaqbaumun olmaması da açıq aydın görünür. Thank you.